Bir daha salam olsun herkese. Çevik həmişə yayında deyil. Biz türküyük, biz türkçülük, türkdən düda, türkdür deyir və Türkiyədən bir nəfərdən PK eləyir və onun şotuna pul qazanır. Uşağına və anasına və arvadına yedizdirir. Gəlin həmin Türkə görə biz belə Türk olmaq istəyərik, misal üçün bax. İsterse onu yapacağım. Alo, telefonum sana açık. Kim o? Arabamın üstü açık. Cano, sizin keyiflerin açık. Mən belə Türk olmaq istəmirəm. Acı çevirsən Türk deyəndə bunu nəzərdə tutursansa, biz belə Türk olmaq istəmirik. Çox təəssüf ki, bizim insanlar da belə arvadlarıyla, bacılarıyla, sevgililərlə video çəkib açıq-aşkar millətə reklam eləyən türklərdən görüb götürdülər və bu günlər Azərbaycan çox bərbad və iyrənc dərəcədədir. Namuslar küçədə belə zibil kimi TikTok şəbəkəsində və yaxud da Instagramda, Facebookda fərq eləmir, hansı bir sosial platformada gəzirlər. Və bu sənin təriflədiyin Türkün bir dənə də belə videosu var səhifəsində. Və sən bundan PK edirdin, bax. Belə PK edirdin, bayraqları görə bilərsən. Adam heç narahat da deyildi, bax. Bayraqları heç narahat da deyil, o qədər bayraqları görürsən. Narahat deyildi, çünki niyə narahat deyildi ki, sənə deyim. Ha? Ha, bu arada sual verirsən, müsəlman qardaşlığı diye bir şey var. Əgər bir erməni tövbə eləsə, müsəlman olsa, sən onunla qardaş sayılırsan. Ha, qardaş sayılırlar. Necə ki, sən erməni pərəstlə qardaş sayılıb PK eləyirsənsə, onlar da istər qardaş sayılır, istər əmoğlu. Sənə nə? Ay, sənin arvadının sinəsinin orta hissəsinə qutarım, sonra belə döşüm, belə sıxım, yayım onun sinəsinin ortasında sperma. Göt balası, göt.